Salamlar olsun herkese. Gedirik yine gezmeye. Kürtlü Göle Vulkan'a. Niyazi, Mehman. Mənim dostlarım, kardeşlerim. Gedirik. Bakıdan təxminən 70 km aralı. Kürtlü Göl var, malizəvi. Palçıq Vulkanı var, malizəvi. Gedirik yora. İnşallah gedək görək karşımıza nə çıxır. Hava biraz sərindir. Niyaz yorulmamısan? Yaxşı dəyişir. Mehman nətərdir vəziyyət? Sağ ol. İnşallah satırıq az qaldır. 2 kilometr yolumuz qalır Vulkan'a. Kükürtü gölünən Vulkan'a. Gəldik çıxdıq Palçıq Vulkanına. Oradakılar xırda idi. Bu qəşəng böyükdür. Niyaz gir görək. Gir görək Niyaz. Dostlar, bir yarım saatdir dincəlirik. Niyazidir, Mehmandır, mənəm. Çox gözəl. Aşağıda Kükürtlü Göl var. Buradan çıxıb gedəcək Kükürtlü Gölə. Dostlar, deməli bu qarşıdakı vulkandan çıxdıq gəldik bir hardasa bir yarım saat bədənimiz qurdu. Düzünə quruyub hələ bədən. Düzünə hələ bədən. Tam qurumayıb hələ. Niyazın bədəni tam qurumayıb. Mehman qurudu bayaqdan girir kimi Kükürtlü Gölə. Mehman bir dənə kəllə vur görək. O gəlir Mehman boğulub ölməyəcək. Mehman könlərdən. Yaxşıdır Mehman vəziyyət. Kükürtü suyum dostlar, bu şəkər xəstələrinə zədər. Şəkər xəstələrinə, qaraciyərində problem olanlara xeyli faydası var kükürtlü suyum. Palçıq Vulkanından gəldik, quruduq, yarım saat quruduq burada. İndi isə Kükürtlü Gölə gəzirik yoxlanan bir yerdə. Tam bədənimiz qurumasa da bəzi yerlər quruyub düzdür, çox yer qalıb. Orxan, indi biz yatılmanızı yoxlanan bir yerdə. Gittik, bir, iki, gittik. Getti. 1, 2, 3, getti. Hala, Volkan nerede sen? Bomba çıvı. Nerede sen Mehma? Niyaz nətər vəziyyət? Allah. Mehman. Bomba kimi, bomba kimi.
Gəlin, istirahat eləyir. Ucuz və keyfiyyətli istirahat. Qarşıda sizi Duzlu gölə aparacaq inşallah. İnşallah. Gələn səfərimizə Duzlu gölə gedəcəyik. Hələlik. Sağ olun. Sağ olun, özünüzə buğar.